Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasim el Mustafa Muhammed. Ve alâ ehl-i beytihi t-tayyibine t-tahirine l-mâsumine l-mükerremin. Siyum el-hüccah beqiyetillah fil-aradîn. Ruhi ve ervâhul âlemin liturâb-i meqdamihil fidâ ve l-a'natullâh alâ e'dâihim ecmeîn. Minel âna ilâ qiyâmi yevmiddîn. Eûzu billâhi mineşşeytânirracîm. Rabbi şirah li sadri ve yessir li emri ve hlul uqdatan min lisani yafqahu qavli. İmam Hüseyin Aleyhisselam'ın üçüdü. İmam Seccad Aleyhisselam'ın şehadet günüdü. Bizim mövzumuz səbr mövzusuydu. Amma bugün bu mövzuda danışmaq istəmirəm. Başqa bir mövzuya toxunmaq istəyirəm. Səbr mövzusunda deyiləcək sözlər var idi. İnşallah gələcəkdə qismət olsa o barədə də danışarıq. Dini düşüncə ilə qeyri-dini düşüncə arasında mühüm fərqlərdən biri bundan ibarətdir ki, dindarlar daha çox yola və vasitəyə diqqət edirlər. Dindar olmayan insanlar daha çox nəticəyə. Hesab edirəm ki, bugünkü mövzu çox mühümdir. Gündəmlə bağlı mövzudur və istəyirəm ki, imkan olan qədər də yayılsın. Heç zaman mən demirəm, nadir halda olur ki, deyəm, bu çıxışımı yaysanız yaxşı olar. Amma bu o çıxışlardandır ki, bəzi sualların cavabını verməyə çalışacağım və hesab edirəm ki, yayılsa faydalı olar. Dini düşüncə ilə bir daha təkrar edirəm, qeyri-dini düşüncənin arasında mühüm fərqlərdən biri bundan ibarətdir ki, dindarlar daha çox yola və vasitəyə diqqət edir. Dindar olmayanlar nəticəyə. Misal üçün, lap bəsit misal deyim, sadə misal. Hamama getmək təmizliyə səbəb olur, aydın məsələdir. Bir dəstə desin ki, biz təmizlik istəyirik. Biz təmizlik istəyirik, təmizlik tərəfdarıyıq. Bir dəstə də desin ki, hamama getmək lazımdır, hamama getmək lazımdır. İkisi də həqiqətdə eyni sözü deyir. Amma bəziləri rahat şəkildə elə bir fəza formalaşdırır ki, ixtilaf yaranır bu iki fikir arasında. Avam Allah'dan şuarlardan çoxu bu qəbildəndir. Avam insanları aldadırlar bu vasitə ilə. Deyir ki, bizə təmizlik lazımdır. Təmizlik hamama gedib yunmağın nəticəsində olur da, elə deyil. Aydın ki, elədir. Bu da onu deyir də, deyir, yunmaq lazımdır. Ben niyə mübahisə edirsən? Təmizliyi istəyirsən, get yuyun da, get hamama da. Niyə bu fikirə qarşı çıxırsan? İki tərəf də eyni sözü deyir. Biri nəticədən danışır, biri yolundan. Heç biri də bir-birini dinləmir.
Dindar olmayanlar adeten eyni sözü deyir, nəticəyə işarə eləyir. Yol haqda danışmaq istəmir. Deyir ki, biz sadəcə azadlıq istəyirik, rifah istəyirik. Dindar da deyir ki, Allah'ın dininə əməl etmək lazımdır. Dindar deyir, Allah'ın dininə əməl etmək lazımdır. Dinsiz de deyir ki, insan azad olmalıdır. Dindarın fikrincə elə azadlıq Allah'a bəndəliyin nəticəsidir. Amma bu fikir ateşə tutulur. Peyğəmbər ilk dəfə çıxanda, Məkkədə gəzəndə peyğəmbərliyi məqamına yetişdikdən sonra nə deyirdi? Deyirdi, qulu la ilahe illallah tuflihu. Deyin, la ilahe illallah, azad olun, nicat tapın, qurtuluşa çatın, azadlığa çatın. Yəni, yol və nəticəni bəyan edirdi. Sən deyirsən nəticəni, yolu da göstər, eğer düz yoldursa dinimizi kenara koyaq, gələk o yolundan, istədiyin nəticələrə çataq. Söz verirəm sənə. Dindar deyir ki, gəlin dinə əməl eləyim ki, mən əsir olum, bədbəxt olum. Bunu deyir. Yaxud da bədbəxt və zəlil də olsam dinə əməl edəcəm. Belə söz deyən var. Elə demir. Dindar yolu deyir, deyir, gəlin dinə əməl eləyək, rifah və azadlıq bunun təbii nəticəsidir. Dindar olmayanda nəticədən danışır. Deməli, belə olur, dindar olmayan nəticədən danışır, dindar nəticəyə çatmağın yolundan və bir-birindən ixtilaf edirlər. Bir-birindən ixtilafda olurlar. Burada dindarlar da diqqətli olmalıdır ki, nəticəni desin. Nə üçün? Dindən uzaq olan adam da qulaq assın ki, bu yolunu deyir, eyni sənin dediyin nəticənin yolunu bəyan edir, ifadə edir. Bu deyir ki, mən rahat dinsiz də tutaq ki, rahat şad yaşamaq istəyirəm. Dindar desin, əla, əla, bu istəyindən əl çəkmə. Şad yaşamaq istə, rahat yaşamaq istə. Çox gözəl. Dindar da deyir ki, gəl filan şeyə əməl eləyək ki, rahat və şad yaşayaq, bir-birini eşitmir heç biri. Sizdən çox-çox xahiş edirəm bugünkü söhbətimə diqqətlə qulaq asın. Təhlil edin, yayın, paylaşın ki, insanlar bu məsələdə bir agahlığa gəlib çatsınlar. Dindar ki, deyir, dinə əməl edək, elə şadlığa aparan yoldan danışır. Onunla nəticələnir bu yol. Şadlıqla nəticələnir. Bu deyir, aram yaşayaq, şad yaşayaq. Bu da deyir, ibadət edək. Və bir-birindən başa düşmürlər ki, biri nəticədən danışır, biri yoldan. Bu ixtilafı həll eləmək lazımdır. Bu ixtilafa son qoymaq lazımdır. Bu elə bilir ki, ibadət etmək bir dini şuardır. Dindən uzaq adam belə düşünür. Bu dindarlara aid bir şuardır. Gəlin Allaha ibadət edək. Daha düşünmür ki, arzuladığı nəticəyə aparan yoldan danışır bu birisi. Bir siz nə qədər incəlik var bu mövzuda? Nə qədər düşünüləsi məsələ var? Bu ibadəti təbliğ edir, o rahatlıq istəyir. Bunları birləşdirə bilmirlər. Bunun üzərində bir damğa var ki, bu dini şuardır, din, insan azadlığı, vicdan azadlığı, bu din yolu seçib. Başa düşmür ki, dinin praktiki nəticələri var və bu biri də dinin praktiki nəticəsindən danışmır dindar. Mücərrət danışır, ümumi danışır. Elə bu dindar Allaha bəndəliyi eyni zamanda rahatlıq üçün istəyir də.
Adam rahat, bu dindar bir insan değil, insan, hamı insandır da, insan rahatlık aktarır. Allah da deyir, Ela bi zikrillah tetmeinnul qulub. Qalblar Allah'ı yad eləməklə rahat olur. Qalblar Allah'ı yad etməklə aram olur. İbadətin bir nəticəsi də elə dinsizin axtardığı aramlıqdır. Bir nəticəsi budur. Dindar da həm də o rahatlığa çatmaq üçün bəndəlik eləyir. Dindar olmayan deyir, xalqımız güclü olmalıdır, qüdrətli olmalıdır. Bu da deyir ki, imanlı olmalıyıq. Adam elə xalq imanlı olanda güclü olur da. Bu diyor, deyir, o inanc məsələsidir, o şey, din məsələsidir. Biz güclü olmalıyıq. Mömin iman gətirən adamdır. Peyğəmbər buyurur ki, kəcəbəli rasıx. Möhkəm dağ kimidir. Heç bir hadisə onu yerindən tərpətməz. Qudrətdir də bu. Güclü də bu. Biz ki, bu qədər deyirik, Allah dostlarını sevək, imamları, peyğəmbəri sevək. Ha? Allah dostlarını sevmək rifaha, aramlığa, gücə, qudrətə, şadlığa gətirib çıxardır. Niyə bunu demirik? Və niyə o məni dinləmir ki, mən bunu deyirəm? Niyə bir-birini eşitmir? Niyə bir-birinlə danışmır, dinləmir? Sən nəticəni deyirsən, imkan vermirsən axı mən yolu deyim sənə. Və yaxud da o nəticəni deyirsən dindar da demirsən axı o nəticəyə gedən yol budur. Bir-birinizlə anlaşa bilmirsiniz. Sən mücərrət danışırsan, deyirsən gəlin Allah'a ibadət eləyə, Allahdan qorxaq. Niyə? Niyə? Praktiki nəticə göstər. Nəticəni bəyan elə, o da görsün ki, elə mən deyəni deyir ki bu. Bax, bu ixtilafı həll eləmək lazımdır. Bu məsələni həll eləmək lazımdır. Gələk bugünkü gündəmə. Mən səbir mövzusunu saxladım ki, bu mövzu girişdir, bu müqəddimə idi mövzuya giriş üçün. Son günlərdə deyilən sözlər. Demir, amma xalqın böyük bir kəsimi bu sözləri deyir. Yox, bir dəstə insan deyir. Biraz da çox səsküy salır, elə bilirsən ki, çoxdular. Nə deyir? Deyir ki, iki ərəb dava eləyib 1000 il bundan əvvəl. Vay şivən salmaq nəyə lazım? Bu bir söz. Bizə bunun nə dəxli var? Biri deyir ki, bəs də yaslandıq, qəmləndi, bizə sevinc lazımdır. Biri yazmış, günəşin qabağından çəkilin, cəmat sevinsin, bəstirin. Qaramat, qara günlüyü təbliğ elədiniz, ağlaşma qurdunuz. Biri deyir ki, inkişaf eləmək lazımdır, bəstirin dayı. İnkişaf lazımdır millətə. Bu bizi inkişafdan saxlayır. Biri deyir ki, sevgi intim məsələdir, sevgini nümayiş etdirməzlər. Sevirsən, lap yaxşı, nədir ki bu səsküy? Ged evində sev, sakit sev. Biri deyir ki, orduda din amili var, inanc var, İmam Hüseyin sevgisi var, bu təhlükəlidir. Biri də belə deyir. Bu tərəfdə sözünü deyəndə qulaq asmır. Eşitmək istəmir bəziləri. Mən qısa-qısa bunlara cavab verim bugün. Bunlara cavab verim. Əvvəla sən niyə bunun adını əvvəldən vahşivən qoyursan ki? Bax, bu nə negatif məna yükü olan sözdür. Vahşivən salmışsınız, niyə belə deyirsən ki? Belə bir yaxına gəl, gör bu nədir? Niyə ön yarğı ilə məsələyə yanaşırsan? Yaxına gəl, oturaq müzakirə eləyək. İzah eləyim. Bağışlayın da vaxtınızı boyun alacağım bu mövzuda, amma lazımdır. İzah eləyim. Din iki istiqamətdə dəvətini qurur. İki müstəvidə. Rasional müstəvi ağılla işləyir.
və emosional müstəvi hisslərə toxunur. Din bu iki müstəvidə dəvətini inkişaf etdirir. Rasional müstəvi ağıl, məntiq, dəlil, sübut, emosional müstəvi qəlb, hisslər, ruhun dərinliyi. Rasional müstəvi haqqında ayə deyim sizə. Ud'u ilə səbili rabbikə bil hikmə. Davamını demirəm ayənin. Vaxt almamaq üçün. İnsanları Rəbbinə doğru çağır hikmətlə. Yəni, rasional tərzdə. Dəlil sübutla danış Peyğəmbər. Sözü dəlillə əsaslandır. Ağılları qan elə. Ağılları, sualları cavablandır. Kör-körənə yox. Məntiqlə danış. Hikmətlə danış. Dəlillə danış. Bu, rasional müstəvi. Elədir? Bəli. Bir ayət oxuyum. Dedim, yazacağım yerini yazmadım. Amma bunlar Quran ayəsidir. Bunu heç şübhə eləməsin və deyəcəm hardandır. Buyurur ki, وَإِذَا سَمِعُوا مَا أَنْزَلَ إِلَى الرَّسُولِ تَرَى أَعْيُنَهُمْ تَفِيضُ مِنَ الدَّمْعِ مِمَّا عَرَفُوا مِنَ الْحَقِّ Buyurur ki, Peyğəmbərə nazil etdiyimizi eşitdikdə, həqiqəti tapdıqları üçün gözləri yaşarar. Emosional hal. Rasional müstəvi, dəlil, sübut. Sonra deyir, göz yaşı alır bu Quran. Həm də emosiyaları hərəkətə gətirir. Bunların biri olmasa, ikincisi naqisdir. Emosiya ağla söykənməsə fanatizmdir. Ağıl emosiyasız olsa, quruluqdır. Necə deyim, soyuqluqdur. Hərarət olmayan bir düşüncədir. Fəlsəfi görüşdür. O, həyat tərzi ola bilməz, iman ola bilməz. O, sırf fəlsəfi görüş ola bilər. Bu ikisinin vəhdəti, rasionallıqla emosionallığın vəhdəti yoldur, istiqamətdir, insan formalaşdırır. Kərbəla da elə. Mən danışıram, Seyid oxuyur məsələn. Yaxud da söhbətin sonunda zikri müsibəti olur. Bir saat, yarım saat, 40 dəqiqə. Rasional müstəvidə söhbət gedir, dəlil əsasında. Axırda bu danışılan sözlərin ruha sirayət etməsi üçün əzadarlıq keçirilir. Ruhla ağlın həmahəngliyi ideal bir uzlaşmadır, mühüm bir uzlaşmadır. Göz yaşı axıtmaq qadağandır, kim dedi? Nəyə istinad edirsən? Kim dedi ağlamaq olmaz? Kim dedi? Harda yazılıb? Deyir ki, Quran deyir ki, Yaqub Peyğəmbər Yusufa ağladı, gözü tutuldu və təqdir eləyir onun halını. Ya Yusuf sağ ola ola, Yaqub ağlayır. Eşki görsən, emosiyanı görsən və Yaqubun Yusufə məhəbbəti ağıldan qaynaqlanır. Sırf ata-övlad məhəbbət deyil, kamil insandır Yusuf. Yaqubun çox oğlanları var, amma Yusuf fəzilətlisidir. Deməli, ağla söykənir, fəzilətlini daha çox sevir. Şəhidə ağlamaqdırsa Peyğəmbər deyir ki, Həmzəyə ağlayan yoxdur. Təşviq edir ki, əmsi Həmzəyə ağlasınlar. Sual, cənnətə gedənə niyə ağlayırıq? Cavab, cənnətə getmək şəhidin fərdi uğurudur, müvəffəqiyyətidir. Amma şəhidliyi bir ictimai hadisədir. Bir yerdə haqq əhlini, haqq dediyinə görə öldürürlərsə, haqq tərəfdarı həmin gün bayram eləyə bilməz. Haqqa divan tutulan gün haqqı sevən adam bayram edə bilməz. Haqqa divan tutulduğuna qəmlənir. Bəli, şəhidlərimiz cənnətə getdi. Amma biz deyirik ki, zalim düşmən haqq ordusuna təcavüz elədi və haqq ordusunun əskərlərini qətlə yetirdi. Bu, bunun eytiraz tərəfidir. Mən barışmıram. Haqqın əzildiyi gün mən bayram eləmirəm. Düzdür, haqq əhli cənnətə getdi, amma bu ictimai hadisədir. Mən buna qiymət verməliyəm, mövqeyimi bildirməliyəm. Mən bayram eləsəm, deməli, sevinirəm ki, nə yaxşı,
Hakk ehlini öldürdüler. Bu da bir cevap. Niye atasına yox özünə ağlayırıq? Əleyhissalam da şəhid olub, İmam Həsən də şəhid olub, Peyğəmbər onların hamısından üstün idi. Niyə o qədər müddət əvvəla elə onların da şəhadət günləri yad edilir? Niyə bu daha çox? Çünki başa düşün, Peyğəmbər ailəsinə qarşı soyqırım həyata keçirilib. Kərbəlada məqsəd bu nəsli kəsmək idi. Kərbəla sırf bir adamın öldürülməsi deyil, Kərbəla tarixdə görünməmiş bir hadisədir. Tam batillə, tam haqqın üzə gəlməsidir. Heç vaxt belə olmayıb. Bəli, Peyğəmbər dövründə müharibələr olub, amma haqqın içində zəifliklər olub, nöqsanlar olub, qaçanlar olub haqq cəbhəsində. Amma burada haqq tam müstəhkəm, möhkəm, əzimli, tam gözəlliyini ortaya qoyub, batil də tam eybəcərliyini qoyub. Haqq batil savaşının kulminasiya nöqtəsidir, zirvəsidir bu. Bu qeyd olunmalıdır, geniş qeyd olunmalıdır. Südəmər uşaqdan 90 yaşda kişiyəcən qətlə yetirilib. Allahın möcüzəsi ilə Əhl-i Beytin bir nümayəndəsi sağ qalıb. Peyğəmbər ümməti özünə adlandıran, namaz qılıb oruç tutub həccə gedən adamlar, Peyğəmbər ailəsinin qanına susuyur və onları yer üzündən silmək qərarına gəlir. Bu hadisədir bu. Bu hadisədir. Bu mühüm bir məsələdir. Bunun bənzəri yoxdur. İkincisi, lap adamlar cənnətə gedib, sənin ürəyindəki daş parçasıdır yoxsa, içindəki yoxsa qəlb gəzdirirsən sən. Necə yəni, o qədər bizim igid qəhrəmanlarımız cənnətə gedib, əmini cənnətə gedib, amma ailəsi danışır, xatirələrin gözümüz yaşla dolur. Bu insani duyğuya, duyğunu təftiş eləyəcəksən. İnsanlara deyəcəksən ki, mərhəmətli olma, acıma, yanma. Bu nə tərz təfəkkürdür? Sən ziyalısan? Sən ağıllı insansan? Demirsən, aramlıq istəyirəm. Bəli, aramlığı Hüseynin sevgisi təmin eləyib bu ölkədə, əsrlərlə. Bizim niyə görə inancımız, belə deyir, əli rəhmi deyirik, niyə radikal görüşlər yol tapa bilmir xalqımıza? Başa salmaq lazımdır ki, biz buna borcluyuq. Bu sevgini alsan, dindən çıxartsan, yerində qalır radikallıq, fanatizm, sərt ehkancılıq. Halal haram, olar olmaz, vəssalam. Şirk filan filan filan. Bax, belə bir qorxunc İslam siması yaranır. O ki, qəddarlıq olmur, dindar, radikal deyil, sevgi mərkəzli bir inancı var. Onlar hamısı Əhl-i Beyt sevgisidir ki, məzhəbindən asılı olmayaraq, Azərbaycanda bunu bir məzhəbə aid eləmək xəyanətdir. Məzhəbindən asılı olmayaraq, xalqın bağlayan bir bağdır. Bu ziyarətgahlar ki, dövlət hesabına təmir edilir. Bu ziyarətgahlar kimin məzarıdır? Həmin o Peyğəmbərin nəslindən gələn, hansısa, hətta bir seyidin də məzarını ki, neçənci babası gedir İmam Hüseyin olur, xalq ziyarətgaha çevirir. Və dövlət də çox düz iş görüb onu təmir edir. Çünki bunlar həmin o sevgini qoruyur, cəmiyyətdə saxlayır, sevgini. Övliyalara məhəbbət. Deməli, din olur məhəbbət mərkəzdir. Təhlükəli olmur, əksinə təhlükəsiz olur. Sən istəyirsən, zahirən gəlişi gözəl sözlərlə, bu şirkdir filan, ondan başladılar yaxın şərqdə, sonra başladılar ziyarətgahları partladıb dağıtmağa, bir dənə qorxunc bir din yaratdılar. Onun axı bazasını hazırlamaq lazımdır, onu birdən bir eləmirlər. Bazasını necə hazırlayaq? Bu sevgini hədəf alaq, ziyarətgaha hədəf alaq, İmam Hüseyn eşqini hədəf alaq, ondan sonra həmin o ehkamçılığı, o fanatizmi gətirək, radikallığı gətirək. Bunun planını bütün ölkələr üçün cızırlar, müsəlman ölkələri üçün. Bu sabitlik, bu aramlıq, sevginin nəticəsidir ki, Azərbaycanlının inancında həmişə sevgi mühüm yer tutub. Allah övliyalarını sevib deyə heç bir düşünülməmiş radikal hərəkətlərə yol verməyib tarixi boyu. Sən niyə sərmayəvi özəliyə yönəldirsən, özün özü və hədəf alırsan?
Sen ziyalısan, ağıllısan, düşüncelisən. Bunu koruyup inkişaf ettirmeye əvəzinə bunu hedef alırsan. Bir irada da cevap verim. Deyir ki, sevgi sakraldır, gizlidir, intimdir. Sevgini nümayiş ettirmek saxtakarlıqdır. Niye göre sen ayin halına getirmişsin? O, ferdi sevgiden söhbət gedir. O, ona aiddir. Bu sevginin ictimai tərəfidir. Sevgi gerek təbliğ olunsun. Sevgi təbliğ olunsun ki, yayılsın. Psixologlar deyir ki, negatif hal təbliğ olunduqda artır. İntihar haqqında mənfi xəbər verir, intihar sözünü işlət, beyinlərə yazılır, artır. Yayıldıqca artır. Sevgi də təbliğ olunduqca, səsküyü çox olsa, sən bu səsküydən niyə qorxursan? Bu, sevginin səsküyüdür, başqa şeyin deyil axı. Sevginin səsi yayılır və sevgi cəmiyyətdə inkişaf edir. Bu sevgini təbliğ etmək üçün. Deyir ki, otur danış qulaq asınlar da. Bu nə üçün? Bu bilirsiniz, bu səsküy yaratmaqdır. Desinlər, bu nə səsdir burada? Və gəlsinlər, düşünlər sevginin cazibəsinə. Gəlsinlər, düşünlər eşqin cazibəsinə. Emosional tərzdə sevgi təbliğ olunur, amma ağla söykənir. Nə üçün emosional? Çünki ruha, elə bil ruhun o qatlarını yarır emosional vəziyyət. Sevgini dərinə sirayet etdirir. Sevgi hissdir axı. Onu danışmaqla yaratmırlar. O ayın var ya, yanıb yaxılmaq. Yanmaqla sevgi hopur cana. Aydın danışıram, elə bilirəm ki. Mən bir dəfə bunu danışım, həmişəlik qalsın yadigarda, qayıtmayaq bu mövzuya. Niyə görə hansısa bir ideyanı incə sənət tərənnüm eləyir, ədəbiyyat tərənnüm eləyir, əsərlər yaranır? Niyə görə soruşuram? Elə kitab yaz, fəlsəfi bəsdə, niyə? Ədəbiyyat ruha nüfuz etdirir, incə sənət qəlbə nüfuz etdirir, deyə musiqi yaranır. Vətənpərvərlik marşı nə üçündür? Belə deyəndə vətənpərvər olun, bir saat danış. Marş duyğuları hərəkətə gətirir, incə sənət nümunəsidir. İncə sənətin missiyası bundan ibarətdir. Bu da mərsiyədir. Mərsiyə də həmin o məntiqi ruha sirayət etdirir. Daha indi İmam Hüseyn əzasında mahnı oxumayacaqsan ki. Ad üstündədir də bunun. Ruha nüfuz etdirir. Ədəbiyyat yaranır. Bir xalqın ədəbiyyatında mərsiyə bölməsi var. Biri-birindən gözəl əsərlər yaradıblar. Neyinir ki? Bir ayin icra olunur. Əlini aparır, sinəsinə qoyur, çəkir, sinəsinə qoyur. Nə qorxulu bir şey, nə vahşivən. Bir ritualdır. Özü din deyib ki, Hüseyinə əza saxla, Peyğəmbər deyib, hələ gələcəkdə baş verəcək hadisə haqqında ki, o gün Allah rəhmət eləsin Hüseyinə mərhəmətlə göz yaşı axıdanlara. Necə dində bu yoxdur? Niyə sən zorla deyəcəksən, mən də qəbul edəcəm? Dində bu var və böyük uzaq görənlidir. Yenə də deyirəm, həmin o mərsiyələr vasitəsilə ruh vəcdə gəlir. Gözəllik yaranır. Necə eləyə əzadarlığı? Ona din toxunmayıb. Din deyir, hər xalqın özünün ənənəsi var, adəti var. Azərbaycanlılar, məsələn, ağlarımız var qədim, onlarda da sinə vurma var. Azərbaycan xalqının əzadarlıq ənənəsidir. Yerli mədəniyyətin nümunəsidir. Bunu bu şəkildə eləyir. Çox gözəl. Narahat edici nə var? Gözəl səhnələr yaranır. Baxırdım mən Avropada, İstanbulda, Türkiyədə. Nə gözəl. İnsanlar diyanıb, gənclər, qəşəng, mədəni, səliqəli, gözəl. Eyni zamanda əlini aparır. Bu bir həmahəngliyidir həm də. Bu bir vəhdət nümayişidir. Əl hərəkəti də eyni zamanda baş verir. Sən buna estetik yönlən bax. Bunun gözəlliyini qəbul elə, gör. Hamısı çox danışılası sözlərdir, amma vaxt yoxdur. Ona görə də daha təsirli edir bu hissəsi, əzadarlıq hissəsi. Deyir, orduda inancın olması, yaxud da kiminsə İmam Hüseyn eşqində olması, sevgisini ifadə eləməsi
təhlükəlidir deyir. Əksinə deyirəm, təhlükələrdən qoruyur. Dövlət televiziyasında veriliş gedirdi o gün. Dedi ki, bizim əskərimiz azam verdi, düşmən qaçdı. Düşmən bu sevgidən, həmrəlikdən qorxur, qaçır. Orduda bu inanc olanda, İmam Hüseyin eşqi olanda, onu ifadə edəndə təhlükəsizliyimiz təmin edilir. Çünki düşmənin gözü qorxur. Xüsusi təyinatlı özü mənə danışırdı ki, 300 nəfərdən ibarət bir postaydı, onu səs yazısını saxlamışdım mən. Bilməm, indi qalıb qalmayıb. 300 nəfərdən ibarət postaydı ermənilərin, biz mühasirəyə düşmüşdük Şuşa ətrafında. Biz təkbir deyən kimi qoyub qaçdılar hamısı. Bunun bir xof var ürəyində, düşmənin ürəyində bundan. Bu təhlükəli deyə əksinə xalqın təhlükəsizliyini təmin edir. Necə düşünürsən, harayla düşünürsən, nə şəkildə düşünürsən? Həqiqətən deyirəm, valla, ciddi deyirəm. Şad yaşayaq, sevincli olaq. Əvvəla, hər xalqın şad günü var, matəm günü var. İkincisi, bu, həmişə mən demişəm, biraz yaxına gəl, görəcəksən ki, bu aşurasında da qəminin içində bir sevinc var. Qəminin içində bir sevinc var. Bu, sənin gördüyün qəmlərdən deyil. Qara günlük aşılamır, adama pozitivliyi gətirir. Adam məclisdən çıxanda yaşamaq eşqi artır. Şəhadət deyil yaşamaq eşqidir də. Şəhadət həyatın daha yüksək mərtəbəsini arzulamaqdır. Həyat eşqidir. Sevincə qarışır. Həm dərtlik yaranır. Ehsan verir insanlar, təmənnasız aparır, gətirir, taksi deyir, pul almıram, küçədə biri deyir, bu sudan iç, bu çaydan iç. Bu şad yaşayış budur da. Sevinc belə olur da. Sevinc nə edirsən? Şad yaşamaq budur ki, insanlar bir-birinə əziyyət vermir. Biz niyə naşad oluruq, qəmli oluruq? Zülüm elirlər bir-birinə insanlar, haqqını tapdalayırlar. Şad yaşayış budur. Bu şadlıq aşılayır, sevinc aşılayır. Bu qəmdə sevinc olmasaydı, bir nəfər İmam Hüseyin məclisinə gəlməzdi. İstəyir nə qədər savabından danır. Adam ağrı acıdan qaçır, xoşu gəlmir ona. Onun savabını deməklə deyil o. İnsan qaçır ondan. Amma bu deyir ki, gedim, İl keçib darıxıram məclis üçün. Nə üçün darıxır? Hansı adam görmüşsün ki, qara günlük üçün darıxsın? Burada qara günlük yoxdur. Burada adam ağ günə çıxır. Qəlbi şadlanır. İnsan da şadlıq teşnəsidir, ləzzət teşnəsidir. İnkişafımızı əngəlləyir bu. Deyir, Allah rəhmət eləsin Sabirə. Deyirəm, Sabir mərsiyə yazıb. Sabirin tənqid elədi, İslamı mən də tənqid eləyirəm. Hansı cəhət inkişafdan saxlayır əzadarlığın? Neçə dənə ziyalının müsahibəsinə baxmışam. Rus dilli ziyalı deyil, biz cavanlıqda gedərdik təzəpirə sinə vurmağa. Bəyəm adam əlini sinəsinə vuranda, əksinə eşq yaradıcılığı artırır insanda. Potensialı artırır. Onu da girmək istəmirəm, ciddi mövzudur özü. Da heyf vaxt yoxdur, hərəsinin üstündə çox diyansaq alınmayacaq. Bir xanım gözəl bir şey yazmışdı, yazıb ki, mənə dedilər ki, İmam Hüseyni müdafiə eləyən status yazmışdım, mənə dedilər ki, ali təhsilli xanımsan cahilliyi müdafiə eləyirsən, deyir, mən də Füzulidən ta hamısının bir-bir adını çəkdim ki, bunların hamısının paylaşdığı inanc cahilliyidir mi, deyir, hələ də cavab verməyib mənə. Füzuli, Seyid Əzim, nə deyim? Mirzə Ələkbər Sabir, Qasım bəy Zakir, Xurşudbanı Natavan, Əliyağa Vahidə qədər, ondan sonra ağıl, düşüncə sahibləri, hamısı dahilər gəlib, axırıncı beytinə baxın mərsələrin. Deyib, bu qapıya məni qəbul elə. Dahilər diz çöküb bu qapıda. Özünə şərəf bilib. Çünki bu qapıda diz çökmək alçaqlıq deyil. İnkişafdan heç bir milləti saxlamaz. Bəli, bəli, bu ina razıyam. Xurafat qarışır, möfumat qarışır, qarışır, bir baş yarır, birini yenir. Bizdə ki, yoxdur şükür Allah. Baxırıq ki, yoxdur da. Onu tənqid edirsənsə, neçə ildir mən minbərdən onu demişim ki, bunu eləmək olmaz. Axtarış versən, İmam Hüseyin
azadlığı internette o qana boyanmış adamların şəkli çıxır. Bu məqsədli şəkildə belədir də. Su istifadə Qurandan da var. İndi Qurandan imtina eləyək. Su istifadə var, xurafat var. Qurana da qarışır, Quran inancına xurafat qarışır. Xurafatdan təmizdə. Amma təziyə əli sinəyə vurub gətirmək burada bu bizim ənənəvi əzadarlığımızdır, təziyəmizdir. Xurafatdan təmizləyək, inancımızı təmizləyək, Kərbəlanı da təmizləyək. Şükür Allah'a da uğurlar çoxdur. Mən görmürəm Azərbaycanda. Mən şəxsən heç bir məclisdə görmürəm. Kimsə başını yarıb qanını axıtsın. Mən görmürəm. Vallahi mən özüm də elə özümü ziyalı saya bilərəm ki, gəncliyimdən mən keyfiyyətli təhsil almışam. İki ali təhsil almışam. Şəhərin mərkəzində olan məktəbdə oxumuşam. Biz belə avara qalıb savadsızlıqdan dinə üst tutan adam deyilik. Biz bu dində mədəniyyət gördük, səviyyə gördük, elm gördük. Gördük ki, bütün səviyyəyə çatmaq, insan olmağın yoludur. Yoxsa ki, biz avara qalmamışdıq və istənilən başqa sahədə də Allahın köməkliyi ilə özümüzü doğrulda bilərdik. Böyle İmam Hüseyin Aleyhisselam'ın yanında olan adamlar da ziyalılar idi, aydınlar idi, o dövrün aydınlar idi, ziyalılar idi. Müasir dilinə desək, elitası idi o dövrün, toplaşmışdı İmam Hüseyin'in başına. Yoldan keçən, nəuzubillah, avaralar deyildi. Uğursuz həyat yaşayıb, bacarmayaq gedək, ölək, belə deyil. Ən uğurlu həyata layiq adamlar idi. Qalsaydılar, hamıdan yaxşı bilirdilər yaşamağın yolunu. Ziyalı, ağıllı insanlar idi, dərrakəli insanlar idi. Ərəb, ərəblə vuruşur, Hüseyin iradının cavabını o dəfə dedim, bir də deyirəm ki, İmam Hüseyin'in şuarlarına baxın, bir dənə ərəbə aid şuar yoxdur. İmam Hüseyin'in sözləri insanlığa aiddir, bəşəriyyətdə. İslahat hərəkatıdır, qlobal, ümum dünya. 21-ci əsrdə hələ bəşəriyyət deyir, mənim haqqım, deyirlər bu mütərəqqi fikirdir. Adam haqqını qoruyur, haqqını tələb edir. İmam Hüseyin əleyhissalam onu da ötüb 21-ci əsrdə hələ bəşəriyyət ona gəlməyib. İmam Hüseyin deyib ki, öz haqqın üçün yox, haqqın özü üçün gərək çalışasan, səy eləyəsən. Öz haqqından da haqqa görə keçəsən. Bu artıq daha mütərəqqidir. Daha mütərəqqi düşüncədir. Ona görə də hamını birləşdirir. Ərbəyinə gedirsən xaç vurub Xristiyan keşişi gəlir İmam Hüseyni ziyarət eləməyə, Avropadan axışı gəlir İmam Hüseyni, çünki cəlb eləyir, burada ərəbə aid bir şey yoxdur. Ərəbə aid o qədər müharibələr olub ki, yaddan çıxıb gedib, yenə də təkrar edirəm, heç kəsi zorla qəlblərə sirayət etdirə bilməzsən, mümkün deyil. Qəlbi titrədə bilirsə, düşün, ay ziyalı, ay aydın fikirli insan, düşün ki, bu hadisənin özəlliyi nədir ki, hələ də qəlbə toxuna bilir və artır et daha da. Hələ də deyəndə, deyir, bihudə söz bu qədər uzanmazdı bir alimdir. Söz bihudə olsaydı, bu qədər uzanmazdı, onu mümkün deyildi uzatmaq. Hakimiyyət uğrundaydı bu dava, deyirsən. Hakimiyyət üçün vuruşan körpə südəmər uşağını qurban verər. Hakimiyyət hissə dedilər ki, küfə səndən dönü çıxıb, sən artıq beyyət elə işi bitir. Nə dedi? Dedi, inna dəiyyə və dəiyyə qədrə kəzə beynəsinə təyin, beynə sillətə və zillə və heyhat minnə zillə. Bu alçağın oğlu, alçaq, iki yol ayrıcında mənə qərar verib, ya mən zilləti qəbul eləyəcəm, ya izzəti, zillət bizdən uzaqdır, biz əhl-i beytdən. Bu şuarı, bu kişi izzətinin keşiyində yanıb. Hansı hakimiyyət? Hakimiyyətə də gəlsəydi, ələləsəlam dedi, sizə xəlifə olmaq mənim üçün bu yamağlı çarıqdan daha dəyərsizdir. Haqqı bərqərar etmək olmasaydı. Qorxuram bugün vaxt çox alım, amma mən güzəşt eləyim bugün. Dini mətnlərdə əvvəldən xəbər verilib ki, bu hadisə olacaq. Bu kişi Məkkədən, Mədinədən çıxanda deyib ki, bu kim boğazının qanını vermək istəyirsə gəlsin, hakimiyyət davasına gedirdi, əvvəldən xəbər verib. Bir də deyir, axırını bilirdisə niyə getdi, əstəğfurullah, bir dənə də hörmətsiz söz yazıb İmam Hüseyin üçün. Mən bunların hamısına baxıram. Buna başa salmaq lazımdır ki, bir məsələnin
Qeybi tərəfi var, bir praktiki, pragmatik hissəsi. Qeybdən adama xəbər verilə bilər. Amma imam məmurdur ki, real vəziyyətə uyğun praktiki addımlar atsın, düşünülmüş. Hesablanmış. Və İmam Hüseynin bütün hərəkətləri də tam hesablanmışdı. Güc, qüdrət, inkişaf, şadlıq, sevinç, tərəqqi, hər şey bunun sayəsində olur. Sənin tərif elədiyin qərb demokratiyası dünyada bütün cinayətləri imzalayan odur bugün. Mütərəqqi dünya adlandırdığın həmin o dövlətlər və sən onu təbliğ edirsən, bax gör ki, bütün nə ki cinayətlər var, o radikal cərəyanlar da yaradan onlardır. Bəzən etiraf da eləyiblər. Sən bu nağılları kimə danışırsan? Dindar yolu deyir, dindən uzaq olan adam nəticəni, heç biri bir-birinə qulaq asmaq istəmir. Azadlıq istəyirsən, Allah dostlarını sevmək adamı azad eləyir. Güc istəyirsən, sevgi qüdrət gətirir. Biz mən çox danışmışam, keçən illərdə. Deyirik ki, biz ləzzət istəyirik bəzi adamlar deyir. Mən həmişə deyirəm, bərəkəllah, əla şey istəyirsən. Ləzzət istəyəndən əl çəkmə. Ləzzətin axırına can ged, görəcəksən ki, istədiyin ləzzət ancaq din verəcək sənə. Başqa şey sənə verməyəcək. Get başqa cür yaşa, görüm ləzzət ala bilirsən. Yenə deyirəm, bir ömrünü Allaha bəndəlikdə keçirən bir, məsələn, 90 yaşda Arifə bax, Arif bir şəxsiyyət, övliyəyə. Ömrünü fəsadda keçirən 90 yaşda bir kişiyə. Yerli cavanlığından tutmuş elə. Bu depressiyada bədbin günlərimiz vardı. Hey keçmişin həsrəti ilə yaşayır. Bu şad cavan qəlblidir. Üzünə baxsan, üzündən sevinc əlaməti görürsün. Daha pozitiv yox. Bu negativdir, bu pozitivdir. Bu bədbindir, bu nikbin. Sevinc axtarırsansa, ləzzət axtarırsansa yaşayışda, elə din bunu deyir sənə. Ləzzətin ən alisi məhəbbətdədir. Onu çıxsın, nə qalır? Yemək ləzzəti. Gözün mədün doyana qədərdir. Sonra deyirsən, yığışdırın sən Allah, gözüm görməz. Buna ləzzət deyirsən. Demə buna əzadarlıq məclisi bəzən. Denən bu eşq məclisidir. Eşq əzadarlıqda təcəssüm olunur. Bunun qaynağı eşqdir. Ona görə gələn görür eşqin qoxusunu, eşqin çox böyük ləzzəti var axı. Ona görə əl çəkə bilmir. Deyir, tez yenə olsun, yenə gedim. Yenə gedim. Bu özündən qeyri-ixtiyaridir. Eşq ləzzət verir. Bəli, sən ləzzət axtarsan, gəl burada ləzzət göstərək. Düş eşqin cazibəsinə, gör ləzzət var yoxsa yoxdur. Sən ləzzət üçün nə təklif versən? Ehtiras. Ehtiras nə zaman ləzzət olub? Ehtiraslı həyat yaşayan insanlar nə zamandan ləzzət alıblar həyatdan? Quran dastan nəql eləyir, Yusif dastanı, eşq dastanıdır. Amma hamı deyir, Yusif Züleyxa, Yusif Züleyxa dastanı deyil o. O, Yaqub Yusif dastanıdır. Eşq odur, ülvi eşq, pak eşq. Ləzzət alır adam oxuyanda. Epizodik Züleyxanı gətirir Quran, deyir ki, eşqə alternativ birdən ehtirası təqdim edirlər. Ehtiras bu da aqibəti də budur. Epizodik gətirir Züleyxanı aparır, sürət xətti Yaqubla Yusifdir. Orada təfərrüat Züleyxadır. Deyir ki, yəni bunu dünya alternativ verir eşqə, bu ehtirası. Və baxın, bunun aqibətinə ona bax, onun ləzzətinə. Obyektiv ləzzət axtarsan, dinə gəlib çıxacaqsan. Ləzzət axtarışı səni dinə gətirəcək. Qüdrət axtarışı səni dinə gətirəcək. Şadlıq axtarışı səni dinə gətirəcək. Nə axtarırsansa axtar, dəyərli bir şeydirsə dinə gətirəcək. Hərdən mən deyirlər, özümə deyir. Deyir ki, məsələn 10 gün məhərrəmli deyəm, Ramazan aydı. Allahdan danış, oturmuş orada ləzzətdən danışırsan. Bəyən mən Allahdan danışanda işgəncəyə düşürük ki, biz elə biz ləzzət alırıq da Allahdan danışmaqdan. Nəticədən danışıram, belə sözümdə qulaq as gör, mən nə qədər ayə deyirəm. Allahdan danışmaq nədir? Bax, o sərt ehkamçılıq, o quru müqəddəsdir. Bunu mu təqdim eləmək istəyirsən?
Garibədir, iki cür mədəniyyət yaranır, ikisi də eyni şey deyil, amma bir-birinə müharibəyə düşür, ixtilafa düşür. Din demir, imanlı ol, namaz qıl, filan elə ki, ancaq axirətdə xoşbəxt olasan. Xeyr, din deyir ki, ibadət elə ki, güclənəsən, ləzzət alasan, şad yaşayasan. Axirətdə də daha çox şad olasan. Allah dostlarını sevmək azadlıqdır. Azadlıq axtarmırsan, Mövlananın nə gözəl sözü var. Deyir ki, ist Mövla, anki azadət konət. Gözəlliyə bax. Ki ist Mövla, anki azadət konət. Deyir, ağa kimdir? O ki, səni azad edir. Ağa da, ağa yəni, sən də qulsan da, hə? Mənfi də ikisi də. Deyir ki, ağa kimdir? O ki, səni azad edir. Sən onu ona görə sevirsən ki, o səni kölə eləmir. Sən deyirsən, mən sənin qulunam. O deyir ki, sən azadsan. Qul ol ki, azad olasan. Bu yeganə qulluqdur ki, adam azad eləyir. Onun üçün nəinki, deyir, İslamda azadlıq var. Azadlıq o qədər mühümdür ki, Hüseyn səni azad eləmək üçün canından keçir. Sənin azadlığın İmam Hüseyn üçün o qədər mühümdür ki, canını verir tək sən azad olasan. Necə yəni, azadlıq var. Aşura gecəsi demir ki, gedin. Yəni, birdən şəriət sizə mani olar, ondan da azad edirəm sizi. Yəni, beyyətim üzərinizdən götürür. Şəriətdən azad edir. Birdən cənnət, cəhənnəm mövzusu sizə mani olar, mən sizdən razıyam. Yəni, cənnətə gedəcəksiniz. Görün, hara qaldırır. Yəni, azadlığın hansı nöqtəsidir? Şəriətdən azad edir. Yəni, şəriət səni təqib eləmir. Mən beyyətim üzərindən götürdüm. Cənnət, cəhənnəm qorxusundan qalarsansa, mən səndən razıyam. Sən şəhadət verir, mən səndən razıyam. Qiyamətdə səni saxlayıb soruşan olmayacaq. Niyə qoyub getdin? Qiyamətin də, qiyamətdən də azad edir. Cənnət, cəhənnəmdən də. Baxırsız, azadlığın belə mərtəbəsi hansı məktəbdə var? Dirindi qərar ver. Azad elədim səni, azad. Və bu azad kişilərin seçimidir. Azad adamların seçimi. Ona görə də belə dəyərlidir Kərbəla. Bu din azadlığa dəyər verir ki, min ildi imam qeybdədir. Deyir, ta özün azad olaraq ona tərəf getməsən, eybi yoxdur, seçimi verilə. Hələ get başqa yerlərdə axtar, xoşbəxtliyi. Mən gözləyirəm. Mən sənin azadlığa dəyər verirəm. Azad seçim eləyənəcən, mənim imamım məzlumiyyətə dözməyə hazırdır. Sən ta azad olasan. Azad özün qərar verəsən. Muaviyyələr şirnişləndirir, göz ağardır, təhdid edir. Əlilər deyir ki, azad bıraxaq özləri gəlsin. Xanım Fatimə Zəhra deyir ki, məsəlül imam, məsəlül Kəbə. İmam Kəbə kimidir. Cəmaatı zorla özünə tərəf gətirməz. Dayanar, azad kişilər özləri seçim eləyərlər, Kəbəyə tərəf, imama tərəf gedərlər. Bu bizim məktəbin sözüdür, düşüncəsidir. Çox danışmışam, Təlhə ilə Zübeyir ələl-i-salama qarşı qiyama hazırlaşırlar, çıxırlar Həzrət Əlinin yanından gedirlər ki, qoşun toplayıb gəlsinlər Həzrət Əlinin üstünə. Həzrət Əli soruşur ki, hara gedirsiniz? Deyirlər, qorxurlar da düzünü deməyə. Deyirlər ki, gedirik ümrəyə. Həzrət Əli deyir ki, ümrəyə gedirsiniz ya fitnə fəsad törətməyə. Yaxşı, bilirsən, sən xəlifəsən, bilirsən ki, bu iki nəfər gedir fitnə fəsad törətməyə, otağında başlar nəkdə, başqalar necə eləyir? Başları nəşdə sənin əleyhədirlər bunlar. Deyir, yox, cəmiyyət cəmiyyət olsa, özü azad seçim eləyər, məni seçər. Təlhə Zübeyirlər heç zaman cəmiyyəti azdıra bilməz. Cəmiyyət cəmiyyət olsun. Mən zorla kimsə başını əkməklə. Bu da azadlıq, bax. Azadlıq budur. Allah dostlarını sevmək cəmiyyətdə, yəni Həzrət Əliyə fanat ordusu lazım deyil də. Şuurlu insanların, iradəli insanların seçimi lazımdır. Yetkin cəmiyyət lazımdır, azad cəmiyyət, özü düşünən cəmiyyət. Cəmiyyətin nə birləşdirir? Dəyər. Allah dostlarının sevgisi cəmiyyətdə vəhdəti təmin edən ən əsas dəyərdir, sevgidir. Bunu niyə hədəf alırsan? Nədir niyyətin? Parçalamaq istəyirsən insanları. İmam sevilsə, məsələn, bir məscidin imam cəmaatı sevilirsə, ona qarşı cəmaatın sevgisi çoxdursa, o cəmiyyət vəhdətdə olacaq. Bir sevgi hamısını birləşdirəcək. Hələ mən məscidin imam cəmaatından dar. Sevgiləri varsa, ona düzgün sevgi varsa. Bir toplum bir nəfəri sevirsə, onun içində həll olur, əzilir,
müsbət mənada əzilməyə, yəni egosu əzilir, təkəbbür əzilir. Və təkəbbür egoda olmayanda niyə ixtilaf eləsinlər? Vəhdət belə təhər. Vəhdət ancaq bir nəfərin eşqi sayəsində baş tuta bilir. Yoxsa hərəsi deyəcək, mən, bu mənmənd də qoymur vəhdət eləməyə. Bu mənməni nə ərdə bilir? Məclisimizdə şair də var, məddah da var. Bu mənməni, bütün ədəbiyyat nədir? Mənməni əzən nədir? Eşq. Eşq oldusa mən gedir, oldum başqalarına mehriban. Eşq bunu təmin edir. Başlasan başqalarını sevməyə. Aşura bunu təbliğ edir. Aşura deyir ki, cinayətkarlığa qarşı ol. İmam Hüseynin qarşısında dayananlar vəhşi cinayətkarlar idi. Südəmər uşaq öldürən, çadır yandıran, qadınlara hücum eləyən. Bu xalq 1400 ildir cəbhəsini müəyyən edib ki, mən zorakılığa, cinayətkarlığa qarşıyam. Aşurada mən zorakılığa yox deyirəm. Pis bir şeydir. Cinayətkarlığa yox deyir bu millət, xalq. Din deyir, birini sev, onun eşqiylə şad yaşa. 12 imam haqdı mövzusunu salmıram ortaya. Birini sev deyir, birini. Əvvəl bunu qəbul elə ki, sevgi, xoşbəxtliyi təmin edir. Ondan sonra gəl görək kimi sevək. Mən də deyirəm ki, eləsini sev ki, sevgindən suistifadə eləməsin və səni özü üçün yox, sənin üçün sevsin. Axtar tarixdə gör, bu xüsusiyyətlər kimdə var, mən sənə demirəm. Mən deyəmişəm qırağda. Axtar gör kimdə var, gətirib bunlara çıxmasa deməli sən düzgün axtarış eləməmsən. Düzgün axtarış eləməmsən. Kərbəlada düşmənin dərdini çəkir bu kişi. Ki görəsən bunlara necə kömək eləyim, bunlar bu cinayət eləməz. Dəlil gətirim sözümə. Baş kəsilir də yəni aqibət bəllidir, elə deyil. Yıxılıb yerə atdan, yaralar içində can verir. Kimsə başını kəsəcək, vəssalam, qələbədən söhbət getmir elə. Ömər Səd gəlir bu işi görməyə, gözün açır, deyir Ömər Səd, səndən daha alçaq adam tapılmadı bu işi görsün. İmam Hüseynin nəyinə lazım idi onun başını kim kəsəcək? Ömər Sədə kömək eləyir ki, heç olmasa bunu sən eləmə. Belə bir adam tanıyırsınız, belə bir tarix belə bir insan təqdim eləyə bilir. Və biz belə kişiləri sevirik. Düşməninə belə qayğı göstərən, ona da nicat verməyə, kömək eləmək üçün əl uzadan axır məqamında bu şəxsiyyətdir, bu belələrini sevəsən. Bunlara sən desən, mən qulam, sən azad olacaqsan. Çünki o sənin qul olmağı istəmir. Sən qul deməklə ona əslində təvazökarlığı ifadə edirsən. O səni özü üçün istəmir, sənin üçün istəyir, sənin üçün gəlib. Ələl-əsəlam deyir ki, biz oradan bura gəlmişik sizi aparmağa, yoxsa bizim bu dünyada nə işimiz var? Bura hara, biz hara? Biz hardan gəlmişik bilirsiniz? Hansı zirvədən enib gəlmişik ki, sizin əlinizdən tutaq, sizi özümüzdən aparaq? Bu eşqin dünyada faydası var. Biz təkcə bunları ona görə sevmirik ki, ahirətdə əlimizdən tutsunlar. Yox, dünyada bütün dəyərlər, xoşbəxtlik bu eşqin sayəsində təmin oluna bilər. Biz dünyada da seçimimizi düz eləmişik. Və bunu çatdırmaq lazımdır insanlara. Bunu təbliğ etmək lazımdır. Yox, necə yəni, cəmiyyəti sistem idarə edirlər, qayda, qanunlar filan. Bəli, cəmiyyəti sistem idarə edirlər, qayda, qanun, amma bunların yanında eşq, məhəbbət olsa yardım eləyəcək buna. Yardım eləyəcək, məsuliyyət aşılayacaq, belə deyək də, qanuna əməl etməyə təşviq edəcək, cinayətdən saxlayacaq və aparacaq. Sistem də olsun, qanun da olsun, idarə olunsun. Kim başqa bir alternativ qanunsuz cəmiyyət istəyə bilər ki? Sevgi pozitivliyi gətirəcək, ümid gətirəcək, yaşamaq eşqi gətirəcək, məsuliyyət gətirəcək. Sırf rəqabət mühitində hətta iqtisadçılar belə bu nəticəyə gəlib ki, artıq məhsuldarlıq, keyfiyyət azalıb. Vəhşi rəqabət mühitində. Deyirlər, eşq lazımdır, məhsuldarlıq, sevgi lazımdır. Allah dostlarını sevin deyirik bu qədər, təkid edirik, vilayət, övliyaları sevmək. Təkcə qiyamət üçün xeyir. Allah bu formada, bu şəkildə bir yaşam modeli təqdim edir. Həyat modeli təqdim edir. Sən bunları sevməsən, özü bədbəxt eləcəksən. Bədbin olacaqsan, aciz olacaqsan, qeyri-sağlam rəqabət mühitində yaşayacaqsan, ayaqdan çəkəcəklər, bir-birinə böhtan atacaqlar. Bunlar niyə sevgisizlikdən? Bu sevgini necə yaradaq? Deməklə olmur. Ay cəmat, bir-birinizin ayağından çəkməyin. Bir-birinizə qalq, hər sənət sahəsində hamı gileylənir. Hamı. Din sahəsi deyilə.
İş o yerə çatır ki, ruhani də ruhani ilə bəzən görsün ixtilaf edir ki, onu dinləyən çoxdur. Bunu nə əlac eləyəcək? Eşq, məhəbbət, sevgi. Və təkcə şairanə sevgi yoxu, işlək mexanizmi olan sevgi. Praktiki tədbiq olunması mümkün olan sevgi. Və bu sevgini xaricdən hədəf alırlar. Bəzilər də onların dəyərmanına su tökür. Allah dostlarının sevgisi cəmiyyətə, dövlətə ancaq və ancaq yardım edir, birləşdirir, güc verir, qüdrət verir, məsuliyyət verir, mehribanlıq verir, qanuna qulaq asmaq, dövlətin qədrini bilmək. Həm tarixin də bütün həssas dönəmlərində inanclı insanlar dövlətin o təməllərini canları, qanları bahasına qoruyublar. İnanclı insanlar da bir ayrıca bir kiçik dəstə deyil, xalq elə inancın daşıyıcısıdır. Və inanc mühüm rol oynayıb. Hər bir tarixin əsas dönəmində 44 günlük müharibədə onu qabarıq şəkildə göstərdi. Tam sədaqətini qanı ilə, canı ilə inancımız. Mən heç vaxt həmişə demişəm, şəhidin inancını sorğulayasan, şəhid şəhiddir. Qayıdı bu, bəzi adamlar qurdalanır, kimsə deyim, o mənimdir, bu deyim. Bu şeylər hamısı yanlış şeydir. Amma bunu ümumiyyətlə qəbul edir ki, hansısa qrupun yox, xalqın inancı, İnanc amili, ümumiyyətlə, inanc amili qələbənin qazanmasında ən mühüm rollardan birini oynadı. Və bu sınaq idi da, sınaq idi və inancı olan insanlar bu sınaqdan uzaq çıxdılar. Qanları ilə döyüş meydanında göstərdilər. Allah dostlarının sevgisi cəmiyyəti birləşdirir, ortaq bir dəyərdir, bütün münasibətləri idarə edir. İmam Hüseynin sevgisindən döndülər ki, küfərlər başlarına nə oyunlar gəldi. Həccaclar gəldi, hakim oldu, qan su yerinə axdıq, ağ gün görmədilər. Çünki sevgiyə xəyanət elədilər. Sevgi müqəddəsdir, toxunulmazdı, ona xəyanət etməzdilər. Və bizim xalqımız isə xəyanət eləməyib. Sovetin sərt dövründə də bu sevgini yaşadı. Onun bəhrəsini görürük indi, nəticəsini görürük. Gəlin ləzzətlə yaşayaq, şad yaşayaq, şadlığımızı azaldan hər şey haramdır bizə. Hansı musiqi haramdır, o musiqi sənə bədbinliyə aşılayır. Birinin indi uğursuz sevgisi olub, ondan şeir yazıb, hə? Mən niyə oturum qəmlənim ona? Sən səviyyəlisən, ona qulaq asırsan. Kimsə kimisi sevib, verdi, oxu daşa dəyib, sevgisi almayıb, oturub bir dənə qəmli şeir yazıb, bir də qəm mahnı bəstəyib. İndi oxuyur, bu da siqareti yandırıb, o mahnıya qulaq asır, ağlayır. Bu olur səviyyəli adam. Dindiyi bu musiqilər haramdır. O musiqilər ki, səni zəiflədir, aciz duruma salır, lazımsız qəm gətirir, kədər gətirir rəyvə. Amma bu Hüseynin eşqi, təziyyəsi, mərsiyyəsi, nişbinliyi gətirir, uğur, qəhrəmana gözyaş döksəniz, aciz adamlara yox. Meydanda diyanıb, mənəvi prinsiplərini axıracan sadiq qalan insanlara saxlanılan əzadı. Bu qəhrəmanlıq ruhu verir xalqa, aşılayır. Acizliyi yox. Bu yanmağın içində qəhrəmanlıq var. Və niyə görə güc verir? Çünki Allah dostlarının eşqi, pərakəndə qəlbi yığır bir yerə. Eşqin bir xüsusiyyəti var. Bir var qəlb yüz yerə parçalanıb, bir var birinə bağlanıb. Burada da bir dəstə gəl çıxır ki, o biri Allah olmalıdır, şirk eləmə. Deyirəm ki, Allah məhəbbətini asanlaşdıran Allahın dostlarını sevmək. Çünki o mənim kimi də onu görürəm, hiss eləyirəm. Sən baxırsan, deyirsən, Allahın dostu imam sən belədirsə, gör Allah özü nədir? Bunun üçündür bunlar. Bunlar əlimizdən tutub Allah eşqini aparır, deyilə. Elə tohidin qarantıdır da bunlar. Tovhid elə, tovhidin özü budur. Bugün sinem açıldı, mənim də mövzu qalmadı toxunmayan. Heç zaman mən bu qədər bir söhbətdə bu qədər çox mövzuya toxunmamışdım. Amma Allahın lütfüdür, inşallah lazım olar, faydalı olar. Tovhidin qalası vilayət. Kəbənin qırağında geyirsən namaz qılmağa deyir, İbrahim Peyğəmbərin ayağının izinə, izi olan yerdə namaz qıl. Niyə? Deyir ki, sən Allahın yolu, tohidə gedən yol imam vasitəsilə də onun izinə düş ged. Onu sev, sevgi sən Allaha aparacaq. Övliyaları sev ki, görəsən Allah kimdir. Yoxsa çətindir sən birdən-birə Allah eşqini ürəyə və daxil eləyəsən.
Kur'an iki yerde kalp təqvasından danışır, bunu çox demişim. Kalbin təmizliyi, kalbin səfası nədir? İki yerde Kur'an danışır, ikisinde de övliyalarla bağlıdır. Mən bu ayəni deyirəm, ibrət sahibləri ibrət götürsünlər. Deyir zalikə, və mən yuazzim şəair Allah, fə innaha min təqvəl qulub. Deyir belədir, kim Allahın şuarlarına təzim etsə, Allahın şuarlarına, əlamətlərinə, rəmzlərinə təzim etsə, bu göstərir ki, qəlbi səfalıdır. Allahın rəmzi nədir? Sual verirəm. Quran cavab verir, bir örnək kimi. İnne səfa vəl mərvətə min şairillah. Səfa və mərvə dağları Allahın şuarıdır. Deməli bu ayənin ikisini birləşdirəndə nə olur? Biz dağa təzim etməliyik. Bəs deyirdin şirkdir. Bəs Quran deyir dağa təzim elə. Bəs deyirdin şirkdir. Niyə qəbrə təzim edəndə şirk olur? Kimsə qəbrə ibadət eləyir bəyəm? Qəbrə təzim edir. Çünki Allah nişanəsinin qəbridir. Quran da deyir ki, Allahın nişanələrinə təzim edin. Başqa ayədə deyir ki, Səfa ilə Mərvə dağları Allah nişanəsidir. Niyə? İki dənə dağ niyə Allah nişanəsi olur? Çünki ora övliyaların ayağı dəyib. Övliyaların ayağı dəydiyi yerə də təzim elə. Bu da Quran cavab verdi də buna. Bunun harası şirk oldu? Bunun harası Allaha şərik qoşmaq oldu? Kərbəla eşq məktəbidir. Mən sözümü qutardım. Bizim məclisimizin vaxtı var, Seyidin vaxtına girirəm. Çünki Seyid də bilir ki, bəlli vaxta candı. Ona görə istəmirəm çox vaxt aparım. Vaxt müəyyəndə də keçmək istəmir o vaxt. Amma elə bitirirəm söhbətimi. Kərbəla eşq məktəbidir və aşıqlər pərvanə kimi bir çırağın ətrafına toplaşmışdılar deyə ləzzətli bir yaşayış nümayiş etdirdilər, örnək bir yaşayış. Kərbəladan yayılan eşqin qoxusudur, zamanı və məkanı yarıb biz öz təsirinə salıb. Biz o eşqin şövqü ilə bura gəlmişik. Evlərdən insanlar neçə gün dinləyir. Bizim axırıncı məclisimizdə bir imamın 40-da sonuncu söhbətimizdir. Və bugünkü söhbətim bəlkə deyərəm ki, vəsiyyət edeyim ki, mənə qəbrə qoysunlar. Bu dərəcədə mənim üçün önəmli idi bu. İmam Hüseyn yazsın məni də öz nökərlərinin cərgəsinə bəlkə. Bəlkə. İmam Hüseynin məktəbi o günə qalmayıb, mən onu müdafiə edeyim. Amma Allahın bəzən olur da, nalayiqə də lütfü çox olur. Mərhəməti çox olur. İmam Hüseynin başına dolanırdılar hamısı və bir ideal yaşam modelidir əslində. Orada eşq mərkəzli yaşam modelini Allah təqdim edir ki, eşq mərkəzli sistem necə olur? Necə insanlar bir-birindən anlayışla, bir-biri üçün canından keçirlər, canından keçməyə hazırdılar. Və baxın, bu balaca dəstə ancaq eşqin sayəsində hansı qüdrətdədir ki, 30 minlik qoşunla əsrə qədər vuruşurlar, axşam çağına qədər. Bunların işini 5 dəqiqəyə həll eləmək olardı. Bunların qüdrəti mani oldu. Ki proses dava uzandı axıra qədər. Çünki bunlarla mümkün deyil. Bunlar aşıq idilər. Aşıq qüdrətlidir, güclüdür. Biz bu xalqa bu eşqi aşılayırıq ki, düşmən hücum eləyəndə bu eşqin qüdrətin qarşısında qaçdı da və bundan da sonra qaçacaq. Əlbəttə silah da lazımdır, ordu da, Quran onu da deyir, deyir, təmin eləyin, silah alın, atlar, hamısı lazımdır. Kimsə demir, eşq mücərrət danışaq, eşq təmin eləyir onların hamısını. Amma eyni zamanda eşq, məhəbbət səbəb oldu ki, əsrə qədər müharibə uzandı. Abis ibni Şəbib çıxdı tək meydana, döyüşçü çağırır, cürətindən biri də yaxınlaşmır. Görür, gəlmirlər, neynir? Tarix deyir bu, çardır zirehi atır yerə. Düşmən özü deyir ki, sən dəli olmuşsan, zirehsiz vuruşmaq olar bu qədər düşmənin içində. Deyir ki, əgər sizi Hüseyninə qarşı qoyan ağıldısa, mən dəli hesab edirəm. Mən sizin ağlınıza nifrət edirəm. Bəli, mən eşqin dəlisiyəm hesab edirəm. Deməli, mən əslində eşqin ağıllısıyam. Dəlini ağıllı oxu. O şeyləri eşq dəlisi. Dəli yəni eşqin ağıllısı. Ağlın fövqündə olan adamlar dəli hesab olunur bəzən cəmiyyətdə. Çünki çox ağıllıdırlar. Bunlar da belə idilər. Çox ağıllıydılar. Xanım Zeynəb qolu bağlı necə qələbə qazandı? Necə sarsıtdı düşməni? Eşqin sayəsində.
eşk bir əsir qadını zamanəsinin qüdrət sahiblərinə qalib eləyir. Danışır, danışır, danışır. Hazreti Səccad aleyhisselam heyrətlə baxır, məsum imam. Bir ənti bi hamdillah alimətun qeyri müəllimə. Bibi, sən Allaha həmd olsun, oxumamış alimsən. Yəni, dərs almamsan heç kəsdən. Deyirsən, əzadarlıq elmə mani olur. Bu yolun önündə gedənlər zamanəsinin alimləridir. Elm sahibləridir. İmam Hüseyn tək qalıb, istəyir meydana geçsin. Baxır, görür, bir Bəni Haşim cavanlarından bir adam yoxdur. Atını gətirsin, minməyə. İmam Hüseyn nə qədər qərib idi. Atı gətirsin. Deyir, Zeynəb görür, imam baxır. Xanım Zeynəb gedir, qaça-qaça atını gətirir. Zeynəb bazı gətirir, qardaşı döyüşə göndərir. Ürəyi yana-yana amma. Atını yüyənindən tutur, gətirir. Və orada baxır, dedi, bazı güclü olun, izzətli olun. Son gedişindədir. Bu adamı aziz eləyər bu gözyaş. Dedi, izzətli olun, ağlamağınızı heç kəs eşitməz. O eşqlə silahlandı, gəldi Yezdin məclisində, Yezdi məğlub elədi. Yezid axırda dedi ki, mən yox, İbn-i Ziyad eləyib bunu, cinayeti boynundan atdı. Gətirdilər əsirləri Şama, bir nəfər dedi, Yezid bir söz desəm, məni cəzalandırmazsan, dedi, de görüm nə deyirsən. Dedi, bu ailə nə qədər əxlaq sahibidir, yol boyu bunları vurduq, döydük, nə oyun qalmadı başlarını açmadıq. Bir uşaqdan nalayiq bir söz eşitmədi. Bunlar nə yüksək mədəniyyəti olan ailədirlər. Eşkin yaratdığı əxlaqdır, mədəniyyətdir. Eşkin yaratdığı. Gecə oyanırdı, deyir. İmam Səccad deyir, gecələr dururdum. İmam Hüseyn şəhid olandan sonra bibim Zeynəvi ibadət halında gördüm. Ruhunda gücə bax, qüdrətə bax. Bir gecə deyir, ibadətini tərk eləmirdi. İmam meydana gedəndə ariflər təəccüblənib. Deyib, bacı, gecə namazında məni dua eləyərsən. Heç vaxt imam iltiması dua desin gecə namazında xanım Zeynəbə deyib. Gəlib deyanıb İmam Hüseynin qurbanının qarşısında deyib, ilahi, bu kiçik qurbanı məndən qəbul elə. Zeynəb nə qədər qüdrətlidir ki, güclüdür ki, Hüseyn kimi qurbana Allah müqabilində kiçik qurban deyir. Burada bir söz dediyim ki, Zeynəbi Zeynəb eləyən Hüseyin eşqi bizim de ixtiyarımızda da. Bu qüdrət bizə də verilə bilər. Bu eşq bizə də o qüdrəti verə bilər. Qolu bağlı xanım bir şəhərin halını dəyişir. Bayram eləyənləri dəyişir, oyadır. Qolu bağlı elə danışır ki, deyir, cəmaat deyir, Əli dirilib danışır. Qadın dilinlə Əlinin kəsərini, məntiqini, şücaətini görürlər. Görürlər, heç cür susturmaq olmur. Deyirlər, aparın Hüseynin başını qarşısında, bəlkə onu susturduz. Deyir, gətirirlər İmam Hüseynin başını, danışdığı yerdə birdən baxır, deyir, ay mənim bədirlənməmiş ayım. Nə tez qürub elədin? Deyib başlayır ağlamağa. Hüseyin, hardaydın? Nə gez gəldin görüşümə? Bilmirsən ki, bazın sənsiz qala bilmir. Nə uca yerə çıxmırsan? Danışırdı qardaşının başı ilə. Birdən görülür ki, Fatimə, İmam Hüseynin balaca qızı, gəl yapışır ətəyindən ki, bibi, bu atam Hüseynin başıdır, deyir, bəli qızım. Deyir, ağlaya-ağlaya deyir ki, ata, çox darıxmışam sənin üçün. Məni indi danışdırmasan, and olsun Allah, elə ağlayaram, yeri göyə ağladaram. Zeynəb deyir, göz yaşı içində deyir, qardaş, danışdır qızı. Bax, bu yerdə İmam Səccad gəlir, deyir, ənti bi hamdillah, alimətun qeyri müəllimə. Ondan sonra deyir, görürlər, Quran sədası ucaldı. Quran səsi ucaldı. Bir nəfər sədəqə gətirib. Tarixdə görmüşəm, bunu şair şeirlə yazıb. Onu deyim və Seyid sonra davam eləsin. Üzr istəyirəm, vaxt uzu çox aldım. Gəlir, deyir, Kufəyə əsirlər daxil olub.
Kufeye daxil olub bir nəfər qadın, deyirlər xanım Zeynəbin kənizi olub, ona Ümmü Həbibə deyərlərmiş. Yazıblar bəzi mənbələrdə. Deyir, sədəqə gətirib uşaqlara verir ki, götürün yiyin, xurma gətirir. Uşaqlar o qədər izzətli idi, başı aşağı salıblar, heç bir əlini uzadıb götürmür. Hamısı işarə edir, görür ki, deyir, böyüyümüz hansı xanımdır, Həzrət Zeynəbi göstərirlər. Gəlir Zeynəbə, deyir ki, əsir, sən kimsən, sədəqə gətirmişəm, niyə götürmürlər? Hardansan sən? Deyir, Mədinədən. Deyir, hansı Mədinə? Deyir, Peyğəmbər Mədinəsi. Danışır, danışır, deyir, Kufədə yaşamışam. Deyir, mənim ağam Əlinin evini tanıyırsan ya yox? Deyir ki, necə tanımıram? Başının yarasını öz əlimlə bağlamışam. Deyir, əsir, sən nə danışırsan? Deyir, görüm, sədəqə niyə götürmür uşaqlar? Deyir, Ümmü Həbibə, kimə sədəqə gətirmirsən? Həl əta əhlinə aləmdə yaraşmaz sədəqə. Üzüyün verdi namaz üstə atam müstəhəqə. Əlinin qızına sədəqə gətirmirsən? Deyir, əsir, sən nə dedin? O üzüyü bəzl eləyən şəxs atan olsa sənin, eşkimin payəsini aləmə mən bildirirəm, sənə Zeynəb desələr mən özümü öldürürəm. Deyir, əsir, sən Zeynəbsən, sən mən deyən Zeynəb ola bilməzsən, mən deyən Zeynəbin iclalına nöqsan yetməz. Bilirsən o kimdir? O Əlinin qızıdır, təxt-rəvansız getməz. Onu taxtın üstündə gətirərlər. Mən deyən Zeynəb ara getsə havadarı olar. Əliyəkbər kimi yollarda pərəstarı olar. Mən deyən Zeynəbin Abbas cilodarı olar. Sən tək bu qədər yanında adam olan Zeynəbsən, sən tək niyə görə bu şəhərdəsən? O xanım gəlsə əgər məhmilinə gül səpilər, damlardan nə sənin tək başına kül səpilər. Əsir, bəli mən səhv edirəm, Zeynəb ara, Kufə ara, var kimin qudrəti aya onu Şama apara, əsir sualıma cavab ver, yetdi qardaşı olan da dolanar başda qara, yetdi qardaşı olan Zeynəb tək qolu bağlı şəhər şəhər gəzir, deyir, bu yerdə Zeynəb dilə gəldi, dedi, ey Ümmü Həbibə, dəxi qan oldu ürək, sən deyən Zeynəbəm, amma evimi yıxdı fələk, o başı görürsən nizənin üstündə Quran oxuyur, o qardaşım Hüseynin başıdır, bacısı ölsün onun xulu salıb görünə hala, Zeynəbin haqqıdır bundan da gərək tez qocala, əla lənətullah, ələl qavmi zalimin.